Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub, videonu bəyənməyi unutmayın. ABŞ'da yaşayan politolog Zaur Bayramlı deputat Qənirə Paşayeva ilə bağlı bir məsələyə münasibət bildirib. Stat, təsadüfən qarşıma Qənirə Paşayevanın səhhətinin pisləşməsi ilə bağlı xəbərlərin altında buna sevinən, hətta indi ölümlə çarpışan xanım millət vəkilinin əleyhinə ağır ifadələr işlədən, təhqirlər yağdıran, onun ölümünü arzulayan insanların yorumları çıxdı. Ümumiyyətlə, özündən hesab etmədiyin, rəqib cəhbədə olan bir insanın səhhəti üzərindən siyasət qurmaq, rəqib hesab etdiyi şəxslərin sağlıq durumlarının, anadan gəlmə və yaxud sonradan yaranan fiziki qüsurlarını mənfi mənada müzakirə etmək, onları ələ salmaq və aşağılamaq şeyesi göstəricisidir, yəni şəxsiyyət yetməzliyi sindromu. Zaur Bayramlı Musavat.com'a göndərdiyi açıqlamasında bu mövzuda belə davam edir. Bizim özəlliklə müxalif cinahda yer alan biri, Ləri. Ninlə əsasən onunların orbitində fırlanan tör töküntülərin bu cür siyasətin uğur gətirmədiyini və gətirməyəcəyini bu 30 ildə çoxdan anlamış olmaları lazım idi. Ancaq göründüyü kimi, anlamamışlar və anlayacaqlarını da zənn etmirəm. Qənirə xanıma isə ulu tanrıdan ən qısa zamanda sağlığına qovuşmasını diləyirəm. Yastığı yüngül olsun.